Çinin nüfuzlu ali təhsil ocaqlarından olan Pekin Xaricilər Universitetində hazırlanan ilk Azərbaycanşünas kadrlar bakalavr təhsillərini başa vurublar. Universitetin Asiya Fakültəsinin Azərbaycan Dili ixtisası üzrə 4-cü kurs tələbələri diplom müdafiəsində Azərbaycan dili, xalqımızın mədəniyyəti, ölkəmizin tarixi, keçmiş Qarabağ münaqişəsi və digər mövzuları əhatə edən buraxılış işlərini uğurla müdafiə ediblər. Beləliklə, Çinin ilk Azərbaycanşünas kadrları iki ölkə arasında müxtəlif sahələrdə münasibətlərin inkişafı üçün çalışmağa hazırdırlar. 4 illik təhsil müddətində mən Azərbaycan mədəniyyətini dərindən anladım. Bu gün fəxr edirəm ki, Çində Azərbaycan dili ixtisasını bitirən ilk qrup tələbələri sırasındayam. Mən xüsusilə Azərbaycan milli rəqslərini, milli yeməklərini və ədəbiyyatını çox sevirəm. Azərbaycan xalqının güclü milli qüruru və vətənpərvərliyi məndə çox dərin təəssürat oyatmışdır. Hazırda Xəzər Universitetində təhsil almağa hazırlaşıram. Gələcəkdə Çində Azərbaycan dili müəllimi kimi fəaliyyət göstərməklə ölkələrimizin təhsil əlaqələrinin inkişafında və bir kəmər bir yol təşəbbüsünün gençləşməsində mühüm rol oynamaq arzusundayam. Azərbaycan dilini öyrəndiyim ilk gündə mən bu dili sevdim. Bizim tədris proqramımıza dil fənlərindən əlavə mədəniyyət və ədəbiyyat fənləri də daxil idi. Odur ki, mən bacardığım qədər Azərbaycanı hər tərəfli keşf etməyə çalışdım. Bir neçə gün öncə diplom işimi uğurla müdafiə etdim. Diplom işimin mövzusu Qarabağ müharibəsindən sonra regionda geosiyasi vəziyyət barədədir. Mən artıq Pekin Universitetində Qərbi Asiya Region Şünaslığı ixtisası üzrə magistraturaya daxil olmuşam. Bundan sonra da Azərbaycanla bağlı araşdırmalarımı davam etdirəcəm və elmi məqalələrlə həm də Azərbaycan mətbuatında çıxış edəcəyəm. Gələcəkdə ölkələrimiz arasında mədəniyyət əlaqələri inkişafına töhfə verməyə davam edəcəyəm. Çinin Təhsil Nazirliyi, əsasən Çin Xarici İşlər Nazirliyi və ölkənin digər qurumları üçün kadrlar hazırlanması ilə məşğul olan Pekin Xarici İşlər Universitetində Azərbaycan dili ixtisasının yaradılması ilə bağlı 2015-ci ilə qərar qəbul edib. Növbəti tədris ilində Azərbaycan dili üçüncü dil kimi tədris olunub. Nazirliyin qərarı ilə 2018-ci ildə Ümumi Respublika qəbul imtihanı vasitəsilə Azərbaycan dili ixtisasına qəbul həyata keçirilib. Bu, ölkəmizdən xaricdə tədris olunan yeganə Azərbaycan dili ixtisasıdır. Kafedra Azərbaycanşünas kadrlar yetişdirməklə yanaşı Çin-Azərbaycan arasında təhsil və elmi əlaqələrin inkişafında da mühüm rol oynayır. Tələbələr üçün tərtib olunmuş 4 illik bakalavr proqramına ümumilikdə 30 fən daxil idi. Bu fənlərdən 24-ü dil fənləri, 6-sı isə tarix, ədəbiyyat və mədəniyyət fənləri idi. Bacardığımız qədər dil fənlərinin diapazonunu çox geniş götürmüşdük, çünki bu bir ixtisasdır. Tələbələr Azərbaycan dilinin bütün incəliklərinə yiyələnmələri çox vacib idi. Odur ki, Azərbaycan dilinin əsasları şifahi və yazılı tərcümə, işgüzar, gündəlik, akademik yazılar, oxu fənləri, audiovizual fənlər və digər müvafiq fənlər tədris proqramımıza daxil edilmişdir. Bundan başqa Azərbaycan dilçiliyi və eyni zamanda Azərbaycan dilinin qrammatikası, nəzəri qrammatikası fənləri də proqramımıza daxil edilmişdir. 100-dən çox xarici dilin tədris olunduğu Pekin Xaricilər Universitetində Azərbaycan dili ixtisası üzrə təhsil alan tələbələr təhsil aldıqları 4 il ərzində Azərbaycanla bağlı bir çox tədbirlərin həyata keçirilməsində yaxından iştirak edib, çoxsaylı araşdırma məqalələri yazıb, klassik ədəbiyyatımıza aid əsərləri Çin dilinə tərcümə ediblər. Məzunların çoxu artıq magistratura təhsil pilləsinə qəbul olunublar. Onlar bu pillədə regionşünaslıq ixtisası üzrə Azərbaycanla bağlı biliklərini zənginləşdirməyə davam edəcəklər. Bunun üçün ölkəmizdə müvafiq tədqiqatlar aparmağı da planlaşdırıblar. Azərbaycan dilinin xarici ölkələrdə tədrisi olduqca vacib bir amildir. Azərbaycan səsinin, Azərbaycan mədəniyyətinin dünyada təşviqində mühüm rol oynaya bilər. Arzu edirəm ki, gələcəkdə bu iş sistemləşdirilmiş, mərkəzləşmiş qaydada həyata keçirilsin, dünyanın bütün ölkələrində Azərbaycan dili və mədəniyyəti tədris olunsun. Bizim tədris müddətimizdə biz təkcə dilimizin tədrisi ilə öz fəaliyyətimizi məhdudlaşdırmamışıq. Eyni zamanda Azərbaycan mədəniyyəti ilə bağlı bir çox tədbirlərə və layihələrə imza atmışıq.
Qeyd edək ki, Azərbaycan Dili Kafedrasının milli həqiqətlərimizi, dilimizi və mədəniyyətimizi təbliğ edən layihələr arasında Nəsim İli çərçivəsində 2019-cu ildə Heydəli Fondunun dəstəyi ilə Pekin Xaricilər Universitetində Azərbaycan Dili və Ədəbiyyat sərgisi də keçirilib. Nizami Gəncəvi ilində isə Azərbaycan Dili Kafedrasının həyata keçirdiyi Nizami İrsi adlı elmi ədəbi layihə çərçivəsində dahi şair və mütəfəkkirimiz Nizami Gəncəvinin 880 illik yubileyini həsr olunan elmi jurnal çap olunub. Jurnala Azərbaycan Dili ixtisası üzrə təhsil alan tələbələrin 11 işi daxil edilib. Ötən 4 il ərzində Azərbaycanın tanınmış siyasi, elmi və ictimai xadimləri Pekin Xarici İllər Universitetini ziyarət edərək mühazirələr oxuyublar. Universitet Heydəli Fondu, Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutu, Azərbaycan Dillər Universiteti, Xəzər Universiteti və digər elm və təhsil ocaqları dövlət və qeyri-dövlət təşkilatları ilə sıx əməkdaşlıq edir. Tələbələr tədris müddətində Azərbaycan Dövlət İnformasiya Agentliyi Azərtajda təcrübə keçiblər.